Videonu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Doğru Xəbər Azərbaycan, sizin operativ xəbər kanalınız. Füzuli rayon Mərkəzi Xəstəxanasının baş həkimi Aygün Nağıyeva işdən çıxarılıb. Qafqaz İnfo əldə etdiyi məlumata əsasən, Əmək Məcəlləsinin müvafiq maddəsinə görə 4 noyabr 2021-ci ildə Nağıyeva Aygün Nağı qızı ilə bağlanmış müqavilənin vaxtı bitib və yenidən müqavilə imzalanmayıb. Qeyd edək ki, Füzuli rayon Mərkəzi Xəstəxanasının direktoru Natiq Şükürov bu ilin may ayında vəzifəsindən azad edilib. Natiq Şükürov vəzifədən gedəndən sonra onun səlahiyyətlərini müavini Aygün Nağıyeva icra edirdi. Vəzifədən çıxarılan Aygün Nağıyeva açıqlamasında baş həkim kimi işinə davam edəcəyini deyib.